Ərazisinin yarıdan çoxu işğal altında olan Füzulidə sahibkarların əkin sahələri zərərvericilərin hücumuna məruz qalıb. Sənə bənzər gəmzilərə qarşı 15 min hektardan artıq ərazidə mübarizə aparılıb. Digər ərazilərdə 10 min hektardan artıq ərazidə suvarılan sahələrdə həmin ərazilərdə agrotexniki üsullara mübarizə məqsədi ilə və dondurma suyunun verilməsindən istifadə olunub ki, bu da həm kimyəvi dərmanların tətbiqinin qarşısını alıb, eyni zamanda da yüksək toksiki preparatın torpağa verilməsinin qarşısını alıb. Zərərçəkimlər və gəmiricilərin ən çox müşahidə olunduğu sahələr təmas xəttinə yaxın ərazilərdir. Düşmən nəzarətində olan ərazilərdə fitosanitar tədbirlər aparılmır. Bu fakt isə təhlükəni həmişə aktual edir. Məsələ hətta beynəlxalq aləmdə də dəfələrlə müzakirəyə çıxarılıb. İstehsalçılar nəzərdə saxlamalıdırlar ki, kimyəvi mübarizə kimyəvi dərmanlamaların kör təbii tətbiqindən kimyəvi dərmanlamaların zərru hallarda tətbiqinə keçidin vaxtı çoxdan çatıb və bu üsullardan istifadə edilərək iqtisadi cəhətdən gəlir əldə edəcəklər, həm də bol və keyfiyyətli məhsul yetişdirəcəklər. Füzulidə fermerlər həyəcan təbli çalır, adiyyatı qurumlara müraciət cavabsız qalmayıb. Respublika ərazisində İl ərzində 1 milyon hektardan artıq ərazidə fitosanitar monitorinqlər həyata keçirilir. Sənə bənzər gəmiricilərlə yoluxmuş ərazilər kifayət qədər çoxdur. 250 min hektardan artıq əraziləri təşkil edir. Hazırda Füzuli rayon ərazisində Sican və Sican'a bənzər zərərvericilərə qarşı mübarizə aparılır. 5 min hektar ərazi dərmanlanıb. Ümumiyyətlə, son 2 ildə ölkədə 1 milyon hektardan çox əkin sahəsində zərərvericilərin təhlükəlilik dərəcəsinin müəyyən edilməsi üçün fitosanitar müşahidə aparılıb. Bunun nəticəsində əhaliyə məxsus 10 minlərlə hektar taxıl sahəsi zərərvericilərdən təmizlənib. İlqar Eşiroğlu, Teymur Zahidoğlu, Fəxri Məmmədov, Kanal S xəbər.